Züheyrin bir dənə sözü var, deyil, lov kənətid dünya baqiyə, Hüseyncan, kunna fihi müxəllədun. Bu dünya əbədi olsaydı, mümkün deyil zaten, əbədi olmayacaq. Bir, bu dünya əbədi olsaydı və biz də əbədi burada yaşasaydıq, biz səndən yenə də üst çevirməzdik. Biz bezib sənə yanva gəlməmişik. Biz eşqlə sənə yanva gəlmişik. Biz ona görə gəlməmişik ki, öləcəyik də onsuz da gedək, rahat öləyə çıxaq, gedək şəhid. Yox, biz gəlmişik bəsirətlə. Hətta bilsək, dünya əbədidir və biz əbədi yaşayacaq, yenə səni atmazdıq. Səndən bizi heç nə ayıra bilməz. Bunu İmam Hüseyn necə deyişsə, görəcə danışır. Hərdən dəhşətə gəlirəm, Allah şahid. İmam Hüseyn o qədər məhəbbəti yox idi də, bilirsiniz bu adamı. Yalvar yaxar edib, nə Hüseyn mənə çağırmasın. O da gedirdi Kufəyə tərəf, İmam Hüseyn də gedirdi Kufəyə tərəf. O qırağda sax qurmuşdu xeyvə, bu da imkanlı adam idi, çox sərvətli adam idi. Çox idi, karvanı var idi. İmam Hüseyn o tərəfdə bir dənə deyirdi, bir dənə mənə deyməsin, çağırmasın. Amma belə deyə də qorxduğu başına gəldi. Onun dili ilə desək. Gəldi də ki, Hüseyn səni çağırır. Getmək də istəmirdi, xanım sağ olsun. Sağ olsun belə xanımlar, əhsən, valla. O həyat yoldaşını hidayət edən xanımlar, maşallah sizə, Allah sizi var eləsin. Dedi, Hüseyn səni çağırır, getmirsən. Zəhra balası səni çağırır. Elə sözlərdir ki, durdu ayağa, getdi. Getdi, gəldi başqa Züheyrdir. Gedəndə başqa adam idi, gələndə başqa adam idi. Bax, Hüseyn budur. İndi baxın Əlbəyinə gedənlərə, görürsünüz, gediblər bir cür, qayıdırlar bir başqa cür. Nə abuhavalar var, nuraniyyətə baxın bir. Abuhavalarına baxın o Əlbəyindən gələnlərin. Görün Hüseyn nə edib. O milyonlarda elədiyi möcüzələrə seyr edin Hüseynin. Oturacaq yanında təsir edəcək sənə. Bu, elə bir abavaları var. Qoruya bilsələr, qoruyacaqlardır ki, inşallah. Qoruya bilsək, bilsən nə qədər əzəmət var orada.